İndi hal-hazırda vəziyyət necədir? Hal-hazırda ki, vəziyyət budur yəni. Hamı oturub, əl ələbəsinin üstündə gözləyir ki, Azərbaycandan bir ümid. 125 nəfər tələbə, düzdürmü? 125 nəfərdir, sağ olsun Azərbaycandan 1-2 nəfər Sabancı Üniversitetinin rektor gəlir, indi bu saat yoldadır danışığa görə. Əlavə olaraq da bir Azərbaycanlı gönüllü bir xanım otel işini həll eləyib, deyilənə görə o da yoldadır, gəlir. Yəni bizim bir problemimiz nədir? Onu başa sala bilmirik biz bunlara ki, biz bu otel buradan çıxsaq havalimanına, bizi sabahlara uçaq gələndə havalimanına almayacaqlar. Bizim heç birimizdə şükür Allah'a bir xəstəlik yoxdur. Yəni hamına virus gözüylə baxırlar burada. Biz virus deyil, biz vətəndaşıq, biz Azərbaycan vətəndaşıyıq. Azərbaycanı Türkiyədə təmsil edən insanlar var oldu. Azərbaycanların vəziyyətinə baxın, son durum budur. Azər hava yollarında bağlıdır, sizin yerimlər. Siz mənə indi hal-hazırdakı vəziyyəti göstərin, bizim tələbə qızlarımız da var, düzdürmü? 125 nəfərdən neçəsi xanım, neçəsi bəydir, saymamsın hesabı. Yəni nə qədər xanımımız var bizim orada hal-hazırda çöldə yatan xanımlarımız, Dubai qızlarımız? Hal-hazırda indi bu saat burada 20-dən fazla xanım var. 20-dən çox xanım var və hal-hazırda onlar yatmağa yer yoxdur, düzdürmü? Belə başa düşdüyüm qədər küçədə çöldə yatırlar. Əlbəttə ki. Aeroport ərazisindən də saat 11 sularında çıxarılacaqlar tələbələr, ondan sonra da Allah axırı xeyr eləsin. Sizi aeroport ərazisindən niyə çıxarırlar? Səbəb nə göstərirlər ki, niyə çıxarırlar? İnatlam olacaq aeroportda. Sizin təxs olacaq. Tələbələrin son durumu budur. Yəni, baxa bilərsiniz. Su ilə, millət su ilə qidalanır. Bəs bizim Azərbaycan Respublikasının Türkiyədəki səfirliyi, baş konsulluğu sizə müraciət edib ümumiyyətlə, gəliblər mi? Sizinlə bir əlaqədar, bir maraqlı? Yəni nömrəmiz hər yerdə var, çox sağ olsunlar, heç kim əlaqə saxlamır bizi ilə. Konsulluqdan və səfirlikdən heç kim gəlmir. Bu 4 gün ərzində sizdən heç kim gəlmir. İki nəfər nümayəndə gəlib, onlardan da kimliyi soruşmuşuq, qayıdıb deyiblər ki, biz deyiblər kimlik göstərmirik. Mən nə bilim, indi mi, yoxsa cindi mi? Yəni, özlərini rəsmi nümayəndə olduqlarını sübut edə bilmirlər, de harqandılar, düzdür mü? Əlbəttə ki, konsolosluqdan bizim imdadımıza heç kim gəlmir. Polislər də gəlir, bizi sakitləşdirir, qayıdıb deyirlər ki, bəs belədir, vəziyyət budur. Xanım, konsolosluqdan iki nəfər gəlir, biri yaşlı, biri cavandı. Gəlib bugün bizə deyir ki, bəs belə-belədir, biz konsolosluqdan gəlmişik. Qalıb belə qalıb, mən səni çəkməm əndə baş. Biz sizə kömək olacaq da, bizə onlardan sənət istədik, vəsiqə istədik, heç bir sənədə vəsiqəsi yoxdur, biz bilmirik, onlar konsolosluqdur. Yoxsa sajandı, kimdir, MTM nədir, bilinmir nədir. Onlar bizi kömək eləmir, ancaq telefonu danışır. Ancaq danışırlar telefonu, deyir, kömək eləyəcəyini eləmirlər, biz çarə bilmirlər. Vaxt demirlər bizə, gün demirlər, saat demirlər. Eləcə ancaq danışırlar telefonu. Biz buna güvənmirik yəni. Burada xəstə yoxdur, amma burada yəni xəstəlik tutanlar var. Daşın üstündə yatmaqdan xəstəlik tutanlar. Yəni sözünüzdə biz koronavirus ağciyərdən başlayır. Biz burada yerdə yata-yata, ağciyərimiz soyuq alacaq, ağciyər özünü gücünü itirəcək, koronavirus bədənimizə girsə, yəni biz öləcəyik yəni. Burada özümüz özümüzdə ilgəndiydi, yəni sirtifətimiz, başımız adına pis gündə. Pirə xanım, axşamınız xeyir. Axşamınız xeyir, axşamınız xeyir. Çox xahiş edirəm, bizə köməkləyin. Mənim də iki dənə az yaşlı körpə uşağım var, Azərbaycanda qalıb, biz vətənə qayıtmaq istəyirik. İş yox, güc yox, qalacağımız yer yox, çox xahiş edirəm, bizə köməkləyin. Buradan bizə deyirlər ki, Azərbaycan qəbul eləmir. Biz samolyot buradan təşkil edib sizi göndərə bilər Azərbaycana. Oradan bizə okey demirlər, qəbul eləmirlər. Başa düşürsünüz, çox pis bir vəziyyətdir. Uşaqlar, tələbələr 17-18 yaşında uşaqlarda hamısı yerdə beton üstündə yatırlar. Çox pis vəziyyətdir. Bir həftədir bu uşaqlar burada 6 gün, 5 gün, 4 gün. Mən özüm 3 gündür yoldaşımla bərabər buradayım. Bizə konsolosluqdan gəlib yer çıxan yoxdur, sahib çıxan yoxdur, bir söz deyən yoxdur. Çox pis vəziyyətdir. Xahiş edirəm, bizə yardım edin. Siz universitetin nümayəndələrindənsiniz, yoxsa tələbələrin valideynlərindən birisiniz? Yox, yox, mən sadəcə vətəndaşam, Azərbaycan vətəndaşım. Azərbaycana qayıtmaq istəyirəm, bəli. Heç bu uşaqları da burada tanımışam, bu tələbələri. Burada görmüşəm, çox pis vəziyyətdir, çox xahiş edirəm. Hazırda İstanbul havalimanında, Azərbaycan... İstanbul yenə havalimanında tələbələrin son durumu.
125 nəfər tələbəm artıq 4 gündür ki, İstanbul Havalimanındadır və Azərbaycanı vətənə dönmək uğrunda mübarizə aparırlar. Amma bunların bax, uçağırışlarına, onların burada qalmağına İstanbulda olan işlər bizim konsulluklar, bizim səfirliyi nümayəndələri özlərin də qeyd etdiyi kimi heç kim münasibət bildirmir və biganə qalıblar. Uşaqların həqiqətən yerdə yatmağı və soyuq yerdə yatmağı artıq sürünə arasında xəstəliyə bir nümunədir. Düzdür. Uşaqlar bir balaca özlərində bizə saxlamaq istəyir, amma 4 gün ərzində... Yəni yerdə yatan tələbələrimiz var. Gəl bir neçə tələbə ilə bizi izləyən izləyicilərimizi tanış edin. Qayıdıb bizə deyirlər ki, Naxçıvana bilet var. Naxçıvana bileti də buradan təmin edirlər. Azərbaycanlı bəzi pul güdənlər. Qayıdıb bizə deyirlər ki, bəs mənə dünəndən bəri çox aramalar var. Deyirlər ki, bəs belədir, budur. Elədir, gəlin sizi Naxçıvana göndərək, Naxçıvanda köməkdarlıq edəcəklər. Amma mənə qayıdıb deyilən məbləğ, yəni, samoyot biletim belə aşırı, yəni. Nə qədər məbləğə deyiblər Naxçıvana sizə aparırlar? 190 manata deyirlər Naxçıvanla Bakıya uçuş var. Əlavə olaraq da burdan mənə haradasa 600 TL-dən yuxarı bir məbləğ deyirlər. Yəni, pulla getmək istəsən, sizə bu dəqiqə təyyarə təşkil edirlər, belə başa düşdüm, düzdürmü? Ödənişsiz təyyarə təşkil etmirlər dövlət hesabına. Belə başa düşdüm ki, ödənişsiz sizə təyyarə təşkil etmirlər. Ödəniş nə isə təyyarə təşkil edirlər və bir neçə qiymətlidir, deyilmi? Bəli. Salam, kiminlə danışırıq? Hansı universitetin təyirəsi? İbadullayev Turaldır, buyurun. Tural bəy, hal-hazırda canlı yayındayıq və bizi izləyən azərbaycanlılar da həqiqəti ki, vəziyyəti göstərmək istəyirik. Artıq neçə gündür buradasınız siz? Siz neçə gündür qoşuldunuz? Mən şəxsən özüm 3 gündür buradayım, yəni. Hansı universitetin tələbəsiniz? Karabük. Və hal-hazırda Azərbaycana qayıt. Sizdə də yəqin ki, yataqxanalardan sizi çıxartdılar ki, artıq təhsil... Bəli, bəli, bütün dövlət yurtları hamısı bağlanır, özəlləri, o da bir qısım qabir. O özəllər də bağlanır, yəni. Salam, Nəğmərdə Elçindir mənim adım. Mən də Qarabağ Üniversitesindən gəldim bura. 3 gündür mən də buradayım. Bizim qalacaq yerimiz yoxdur. Biz qaldıq burada kafelərin üstündə yatırıq. Kafelərin üstündə yatırıq. Bu arabaların üstündə yatırıq, dəmirlərin üstündə yatırıq. Yoxdur, yatırıq, qaldıq. Qalacaq yeməyə, içməyimiz, heç bir şeyimiz yoxdur. Bizə burada heç bir şey təmin edilmək. Bizim indi telefonumuzda zarətkamız yoxdur ki, ayağımızdan ayaq saxlayaq ki, bizim şeyimizi, durumumuzu, sağlıqımızı görsünlər. Anladığım qədərə deyirsən, aeroportda sizdən başqa heç kim yoxdur. Çünki ətrafı görürəm ki, boşluqdur. Ancaq bizdən başqa Türkmənistanlılar var idi çoxlu sayda. Əlcəzairlilər var idi, amma onları da bir... İsmi gediblər. Bir qismi getdi, yəni bir qismi yox, %75%-i getdi. Nəyə görə? Çünki səs-küy elədilər də getdi. Onlar da şey elədilər. Onları kimi yola saldı? Səfirlikləri mi yola saldı? Səfirliklər, əlbəttə ki, onların səfirlikləri onlara baxır. Sadəcə bizim Azərbaycan bizə baxmır. Səfirliklər sizə bir yaxınlıq, münasibət yaratmırlar. Baxmırlar. Hala baxa bilərsiniz. Yəni yatır, millət yerdə yatır yəni.